Mollalar onu kafir, Allahsız adıyla damğalayırdılar. Onların səsinə səs verən polislər üçün o dövlət canisi, məmurlar üçünsə inqilabçı idi. Halkın düşmənidir. Allahsız, kafir. Onun gələcəyi yoxdur. Beləsini millət unudacaq. Mirzə Fətəli Axundov Azərbaycanın füsunkar yerlərindən biri Şəkidə doğulub, boya başa çalıb. Buranın ecazkar təbiyyəti, laləzar düzləri, göy meşələri Şəkidə yaşayan hər bir adamın daxilində, onun hisslərində həmişəlik öz izini qoyub. Qədim Nuxanın gözəlliyi, təkrarsızlığı isə bu diyarı öz əməyi ilə rövnəkləndirən, qəlbinin hərarəti ilə isidən adamlarıdır. Mirzə Fətəli Şəkidən yeniyetməykən çıxsa da, ölən gününə kimi onu unutmamışdı. Bu diyarın əlvan rəngləri onun şeirlərində, şəkillərin duzlu yumoru və özünə məxsus ləhcəsi ədibin ölməz komediyalarında öz əksini tapıb. Mirzə Fətəli Axundov 1812-ci ildə bu evdə doğulub. Burada hər şey onunla bağlıdır. Mirzə Fətəlinin atası Məmməd Tağı nə vaxtsa Cənubi Azərbaycanda kənd xudalığı etmişdir. Üç şah əsgərini təmbihlədiyinə görə Şahzadə Abbas Mirzənin gözündən düşür. Nəticədə Məmməd Tağı kənd xudalıqdan azad olunur, bütün varidatı müsadirə edilir. Şahın zəhmindən qorxan Məmməd Tağı ailəsini atıb Şimalı Azərbaycana köçür və Şəkidə özünə məskən salır. Burada o, məşhur ruhani Axund Ələsgərlə yaxınlaşır. Az sonra isə Axundun qardaşı qızı Nənə xanımla evlənir. Mirzə Fətəli tezliklə yetim qalır və Axund Ələsgər onu oğulluğa götürür. Axund Ələsgər onu molla kimi görmək istəyir. Balaca Fətəli mollaxanaya gedir, Quranı oxuyub başa vurur. Təhsilini davam etdirmək üçün Axund Ələsgər onu Gəncəyə aparır. Özü isə Məkkəyə ziyarətə yollanır. Burada gənc Mirzə Fətəli tezliklə Mirzə Şəfi Vazihlə yaxınlaşır. Vazihin təsiri nəticəsində Mirzə Fətəlinin ətrafda baş verən hadisələrə münasibəti dəyişir, dünya onun gözündə yeni, daha real cizgilərdə canlanır. Ziyarətdən qayıdan Axund Ələsgər Fətəlini tamam yeni adam kimi görür.
Qoca Axund göz açıq adam olduğundan hiss edirdi ki, dövrlə ayaqlaşmaq lazımdır. Beləcə, 1834-cü ildə o, Mirzə Fətəlini Rus İmperiyasının yeni mədəni mərkəzlərindən biri Tiflisə aparır. Ömrünün sonuna kimi Axundov burada yaşayacaq. O, köklü Tiflisli olacaq. Şəhəri və onun sakinlərini sevəcək. Burada o, böyük uğurlar qazanacaq. Ən görkəmli əsərlərini yazacaq, özünə çoxlu dostlar tapacaq. İlk dostluq edəcəyi adam isə böyük Azərbaycan şairi və ictimai xadimi Abbasqulu Ağa Bakıxanov olacaq. Burada o... Tiflisdə Axundov müxtəlif ədəbi məclislərlə, birliklərlə əlaqə saxlayır. Rusiyanın görkəmli şəxsiyyətləri Puşkin və Qribayedov haqqında isə ona dekabrist Bestujev Marlinski danışır. Bu tanışlığın da səbəbkarı Abbasqulu Ağa idi. Sürgündə olan Bestujev Marlinski inqilabçılar haqqında 1825-ci il senat meydanında baş vermiş hadisələr barədə Mirzə Fətəliyə uzun-uzadı söhbətlər edirdi. Azərbaycanda Sovet hakimiyyətinin ilk günlərindən başlayaraq Respublikanın xalq artisti Məlik Dadaşov Mirzə Fətəli Axundovun komediyalarına müraciət etmiş və bu əsərlər bizim teatrlarda böyük müvəffəqiyyətlə tamaşaya qoyulmuşdur. Mən təxminən 100-dən yuxarı rol oynamışam. Bu rolların içərisində deyə bilərəm ki, ən çətini mənim üçün Dərviş Məstəli Şahda Məstəli Şah obrazı olub. Mənə elə gəlir ki, ümumiyyətcə Mirzə Fətəli Axundov dramaturgiyası bizim teatrlara çox vacib piyeslər kimi bizim rejissorların nəzərindən qaçmamalıdır. Mirzə Fətəli Axundov daim bizim teatrda tamaşaya qoyulmalıdır. Ona görə ki, bu piyeslərdə, bu komediyalarda sadəlik, təbiilik, orijinallıq, obrazların tam xarakter dolğunluğu, aktyor materialı üçün, aktyor inkişafı üçün çox yaxşı, demək, xeyirli bir piyeslərdir ki, burada aktyor inkişaf edə bilər. Mən elə bilirəm ki, bizim, demək, yeni nəsəllər üçün, gələcək teatrım üçün Mirzə Fətəli Axundov dramaturgiyası repertuara salınacaq və yeni kadrların inkişafında Axundovun komediyaları böyük kəsb edəcəkdir. Çarizmin qanlı qadalı dövrlərində Axundov əxlaqı mövzulu komediyaları ilə sadə adamların real həyatını göstərib, Fransız inqilabi ideyalarının xalq içərisinə yol tapmasından danışıb. Mirzə Fətəli Axundov yenini tez görən adamlardan idi. Təbiyyətin ona verdiyi nadir xüsusiyyətlərdən bəlkə də ən qiymətlisi adamları səbirlə dinləyə bilməsi idi. Bununla bərabər o həm də yaxşı müsahib idi. İndi onu əhatə edən təzə adamlar Fətəliyə dünya görüşünü, biliklərini zənginləşdirməkdə çox kömək edirdilər. Doğrudur, Axundov Tiflisə gələnə qədər də ədəbiyyatla maraqlanır, ara-sıra şeirlər yazırdı. Burada isə onun istedadı xüsusi qüvvə ilə parlayır. O, çoxlu yazılar yazır.
və həvəslə bunları dostlarına göstərir. Xüsusilə Qasım bəy Zakirin fikri onun üçün çox qiymətli idi. Bu iki ədəbin dostluğunun tarixçəsi Axundovun mənəvi həyatında ayrıca bir səhifədir. Aleksandr Sergeyeviç Puşkinin ölüm xəbəri Mirzə Fətəlinin qəlbində böyük ağrı ilə əks olundu. O, Puşkin poeziyasının vuruğunu idi. Çarın hökmranlığı dövründə qardaşlığı, bərabərliyi tərənnüm edən bir adam var idisə, o da Puşkin idi. Bu xəbəri eşidən Mirzə Fətəli uzun müddət özünə gələ bilmirdi. Rus xalqının böyük oğlunu öldürən o güllərin əks sədası qulağımdan getmirdi. O, Tiflisin tənha küçələrində fikirli-fikirli gəzir, dəli kürün kükürüyən sularına tamaşa edir və içindəki dərd, nifrət bu misralara çevrilir. Aman, ah, başqa fəlakət, daha qorxunç bir əməl, qaralır hər cürə tufana dözən bir məşəl, yardım, eyvah, qoca bağban da təbərzinlə kəsir, bir fidan ömrünü ki zülmətə olmuşdur əsir. Şeirlər xəzinəsi olbaş yerə düşmüş, solmuş, bir qara gürzə ilan cisminə məskən olmuş. Bülbülə nəşə verən dəngli çiçəkləri saralır, şairin qəlbi midir orada tikənlər qaralır. Quş kimi uçdu onun ruhu uzaq yerlərdə, İndi gənclər, qocalar dərdə tutulmuş, dərdə. Rusiya dad fəğan ilə sual etdi yenə, nə üçün quldur əlindən bu təbiyyət də sənə, bir xilaskar ana qəlbi ilə aman vermədi, ah! Dostumuz getdi o dünyaya, kömək et Allah! Mirzə Fətəli Axundovun Puşkinin ölümünə poemasından olan bu misralar, Lermontovun şairin ölümünə şeiri ilə çox oxşardır. Puşkinin ölümü ayrı-ayrı yerlərdə yaşayan bu iki dahi şəxsiyyətə eynən təsir eləmişdi. Mirzə Fətəli obrazını, Axundov haqqında müasir təsəvvürü, xalqımızın bu filologiya elmləri doktoru, tənqidçi Yaşar Qarayev. Əvvələn ona görə ki, bu obyektiv tarixi tərəqqidə Axundovun öz təkrarsız milli tarixi xidmətləri vardır. Axundovun əsasını qoyduğu realist ədəbi tənqidi fikir və onun böyük bir hissəsi olan Axundov şünaslıq bu son əsr yarımlıq müddətdə xeyli inkişaf etmişdir. Üçüncü tərəfdən, Asiya və Şərq xalqlarının azadlıq hərəkatının gəlib çatdığı müasir, tarixi, miqyaslı bir perspektivdən Axundovun obrazı böyük ölçülərdə, iri planda görünməyə başlayır. Biz Axundov fenomenində, möcüzəsində təkrarsız bir hadisə ilə rastlaşırıq. Şəxsiyyət zamanı qabaqlayır. Hələ oyanmış Asiyadan çox çıx əvvəl, oyanan Asiyanın harayı və səsi Axundovun fəlsəfi və bədii əsərləri olur. Axundov zamanların və qitələrin, Asiyanın və qərbin, Orta əsrlərin və yeni dövrün kəsişdiyi bir qovşaqda dayanır, Şərqə Qafqazdan, Tiflisdən nəzər salır və nəinki Azərbaycanı, bütünlükdə Asiyanı tam halda bütövlükdə görür. 19-cu əsrin ortalarında həm hər iki Azərbaycanın, həm də Şərqin taleyi, gələcəyi, sabahı haqqında ən aydın və perspektivli fikir Mirzə Fətəli Axundovun əsərlərindən görünür. Mirzə Fətəli Axundovun şəxsiyyəti özünün hər tərəfliliyi ilə insanı heyrətə gətirir. Şair, müasir Azərbaycan nəsrinin yaradıcısı, tərcüməçi, filosof, dramaturq, dövlət xadimi və s. və ilaxır. O, yeni əlifbay yaranması üçün əlindən gələni edir. Şərqdə onun yayılmasını tezləşdirmək məqsədi ilə Mirzə Fətəli Türkiyəyə gedir. Tanınmış elm-mədəniyyət xadimləri ilə görüşür və onları sosial tərəqqinin təkanvericisi olan yeni əlifba uğrunda mübarizəyə çağırır. Ancaq ixtiyar sahiblərinə edilən müraciətlər istənilən nəticəni vermir. Onda Mirzə Fətəli birbaşa xalqa müraciət edir.
onun səhnə sənətinə olan marağının əsas səbəbini də çoxları məhz belə həyat hadisələrindən doğan zərurət kimi qiymətləndirirlər. Axundov öz əsərlərində istedadlı, xeyrxah, zəhmətkeş xalqın obrazını yaradıb. Savadsız olduğundan bu xalq asanlıqla fırıldaqçı ruhanilərin, rüşvətxor məmurların toruna düşür. Lənkəran xanının vəziri komediyasında dramaturq özünü millətin axsaqqalı adlandıran belə tiplərin əsl simasını yırtıcı silqətini açır. Mən sənin başına bəkir gətirirəm. Ay, biçarə! Qəflət sənin gözümü örtübdür, ay, biçarə! Kəs səsinə kə! Bütün bu fitnətəyi sənin işin imiş. Dayan, dayan, dayan. Mən sənin qaxılıq açıram. Ay, biçarə! Bir də görüm, nə səbəbə nənim axırıma çıxacaqsa? Ay, səlikə! Daha bunlar artıq nə səbəb olar ki, yad adamla pərdə dalda gidib gizlənibsən. Ay, biçarə! Sən bir arvadın şöylə xalından soruş ki, o yad adam onun otağında nə qayrı? Kəs səsinə kəs! De görüm, sən yad adamla pərdənin darında nə qayrı? Yaxı, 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 yaxı. Yalandır! Öhdamdır! Kafir, Allahsız, iftiraçı, mütrif. 19-cu əsr keçib, bizim 20-ci əsrdə başa çatmaq üzrədir. Ancaq Axundovun adı unudulmur. Onun kitabları, dram əsərləri respublikamızdan çox-çox uzaqlarda çap olunur, tamaşaya qoyulur. Sələfləri onun xalqlar arasında dostluq, qardaşlıq ideyalarını göz bəbəyi kimi qoruyur və inkişaf etdirirlər. Onun Tbilisi-dəki evinə ziyarətə gələn insan axını, Axundov yaradıcılığına və şəxsiyyətinə olan marağın bariz nümunəsidir. Bu ev bizim günlərimizdə Xalqlar Dostluğu Sarayına çevrilib. Həyatın qanunu belədir. Adamlar gəldi gedər dedilər. Gələcək nəsillərin xatirindəsə öz həyatını, var qüvvəsini, istedadını, biliyini xalqına, insanlara bəxş edənlər qalır. Mirzə Fətəli Axundov da beləcə başqaları üçün, xalq üçün yananlardan biri kimi daima ürəklərdə yaşayacaq.